Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Sizlərə bu gün Biləcərdə Yahya Hüseynov küçəsi 300 nömrəli məktəbin çox yaxınlığında, Astanovkanın düz yanında 92, 91, 83, 67, 137 marşrut xətlərinə bircə dəqiqəlik bir məsafədə 4 mərtəbəli binanın 3-cü mərtəbəsində qanuni 3 otaqlı mərkəzi istilik sistemi ilə təchiz olunmuş mənzilimizin satışını təqdim edirəm. Zəhmət olmasa videomuzu sonuna kimi izləyin. Videonun dəqiqələrində sizlərə evin qiymətini təqdim edəcəm. Qeyd elədiyim kimi qanuni 3 otaqdır. Düz yolun kənarındadır. 300 nömrəli məktəblə evin arası 1 dəqiqəlik məsafədir. Balkonu, açıq balkonu var. 2 balkondur. Biri yataq otağında açıqdır, biri isə qonaq otağının baş tərəfində bağlı balkondur. Çox gözəl, ideal ərazidə yerləşir. Su pastiyanlıdır, 24 saat su var, su saatla deyil. Kupçası var. Hörmətli izləyicilər, evimizin başlanğıc qiyməti 149 min manata təklif olunur. Real alıcıya evə gəlib baxdıqdan sonra yerində çox cüzi bir miqdarda yenə də endirim olunacaq. Kim baxmaq istəsə, zəhmət olmasa bizlə qabaqcadan əlaqə saxlasın. Gün ərzində vaxtı dəqiqləşdirək, evə gəlib baxaq. Zəhmət olmasa videomuzu bəyənib kanalımıza abunə olun. Kimin satışda əmlakı varsa 070 406 83 40 070 406 83 41 nömrəmizdən əlaqə saxlasın. Bizə dəstək üçün videomuza şərh yazmağınız xahiş olunur.